Lənkəranda 49 yaşlı kişinin çalışdığı iş yerində ehtiyatsız davranması onun ağır xəsarət alması ilə nəticələnib. Bədbəxt hadisə rayonun Liman şəhəri ərazisində yerləşən təkər təmiri sexindən birində baş verib. Belə ki, 49 yaşlı Habil Səfərov yük maşının təkərini hava doldurarkən təzyiqi çox olduğundan təkər partlayıb. Nəticədə Habil Səfərov baş nahiyəsində müxtəlif dərəcəli xəsarətlər alıb. O, Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb və reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlər tərəfindən yardım göstərilən yaralının vəziyyəti ağır qiymətləndirilir. İstər Səfərov Habil Murtuzoğlu 1969-cu il təvəllüdlü. Ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasına daxil olmuşdur. Saat 11 radələrində bu gün gətirənlərin deməsinə görə xəstə vulkanizasiyada iş görən zaman belə hadisə baş vermişdir. Bədbəxt hadisə. Xəstə də deməli hal-hazırda qapalı kəllə beyin travması, alın sümüyünün xətti sınığı, sol gözün travması, sol bazı sümüyünün yuxarı üçdə birinin qəlpəli açıq sınığıdır. Hal-hazırda xəstənin vəziyyəti ağırdır. Xəstəyə intensiv tədbirlər davam etdi. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Sərraf Mirsəfəroğlu, Səs TV, Lənkəran.